Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Bakının Sabunçu rayonunda ağır yol qəzası zamanı 2 nəfər xəsarət alıb və 1 nəfər ölüb. Lent Az APA istinadla xəbər verir ki, hadisə Bakıxanov qəsəbəsində baş verib. Yolu keçən 1956-cı il təvəllüdlü Fərziyeva Xəzəngül Rəşid qızı və onun oğlu 1981-ci il təvəllüdlü Fərziyev Qərbağa Nadir oğlu. Həmçinin sonuncunun həyat yoldaşı 1994-cü il təvəllüdlü Fərziyev Fərid Xəvər qızını avtomobil vurub. Hadisə nəticəsində Fərziyeva qəza baş verən ərazidə ölüb. Digər iki yaralı ağır xəsarət alaraq xəstəxanaya çatdırılıb. Faktla bağlı Sabunçu rayon polis idarəsində cinayət işi başlanılıb.